Məsələn, indi mən ilk dəfə sizin vasitənizlə bizi seyr edənlərə də açıqlamaq istəyirəm. Ramazan ayına qədər çatdırmaq istədiyim Yasin surəsinin təfsiri var. Onun üzərində işləyirəm. Bu cür videoların davamı üçün Elşad Mirinin kanalına abunə olmağı unutmayın. Və o kitabın adı da belədir. Dirilər üçün Yasin surəsi. Bilirsiniz ki, bu günlərim həmin o surəni, Quran ayələrini sırf ölülər üçün oxuyurlar. Amma həmin ayənin özündə, surənin özündə liyun zirə həyyən deyir. Yəni, diri olanları xəbərdar eləməyin üçün. Yəni, bu ayəni əsas götürüb belə bir kitabın üzərində inşallah işləyirəm və bunu həm video şəklində, həm də kitab şəklində Allahın izni ilə oxucularımıza, bizi izləyənlərə çatdırmağı planlaşdırıram. Buradakı məsələ ondan ibarətdir ki, məsələn, Allah insanlara kitabını göndərir. Başa düşülməsi üçün, başa düşülüb dərk edilməsi üçün, dərk edilib yaşanması üçün, yaşanıb başqalarına da yaşadılması üçün. Amma biz həmin kitabı götürüb ölülər üçün oxuyuruq. Bu bilirsiniz nə oxuyur? Sanki bir nəfər həkimə müraciət edirsiniz, həkim sizə resept yazır, müalicə yazır. Bir ay sonra həkimin yanına gəlirsiniz, deyirsiniz ki, möhtərəm həkim, sizin verdiyiniz resepti mən bir həftə, bir ay ərzində hər gün səhərdən axşama qədər oxudum. Həkim insana baxar ki, bu adam axmaqdır, dəlidir, şizofrenikdir, nədir? Yəni, bu adama mən vermişəm ki, burada yazılanlara uyğun olaraq dərmanlarını alıb, müalicəsini eləsin, sağalsın, amma bu onu götürüb ancaq hər gün oxuyub. Yəni, bizdə də belə bir anlayış var ki, ölüyə Quranı biz hər günləri oxuyuruq. Ölü eşitmir, görmür, başa düşmür, dərk eləmir, bitdi onun üçün həyat. Bitməsinə baxmayaraq, biz bu gün bu cürə bu formada təqdim eləyiriksə, demək ki, Allahın göndərdiyi mesajları bu şəkildə öldürürük, məhv eləyirik və həyatımızdan çıxarırıq, uzaqlaşdırırıq. Məsələn, birincisi bu idi.